hoş gördüm Məhəmməzlərim. Hər vaxtınız xeyir olsun. Bütün dünya Azərbaycanlarını Həmrəylik günü münasibəti ilə təbrik edirəm. Artıq 22 ildir ki biz bu gözəl bayramı qeyd edirik. Həm də ki 2013-cü ilin son gününü yaşayırıq. Bu günü yola salırıq demək olar. Hər birinizə can sağlığı arzu edirəm Məhəmməzlərim. Bol ruzu bərəkət arzu edirəm. Arzu edirəm ki nə pisliyi, nə kədərli anlar varsa məhz bu 13-cü ildə biz qoyaq və 14-cü ilə sağlam, gözəl, xoşbəxt keçək. Məhəmməzlərim, bu il bilirsiniz ki, göy deməli taxta at ilidir. Hər birinizə yenə də bol ruzu bərəkət arzu edirəm və arzu edirəm ki, daha doğrusu məsləhət görərdim ki, məhz bu günü, bu gün yeni ili siz göy libasda əziz xanımlar qeyd edəsiz. Kişilərə də ya göy köynək, ya kostyumda qarşılayasız. Uğur gətirsin bu il. Və unutmayın ki, bu ilin rəmzi həm də ki yaşıl rəngidir və bənövşəyi rəngidir. Məhəmməzlərim, bugün hər iki verilişimiz çox gözəl əhval ruhiyyədə keçəcək. Çünki bayramdır. Bugün biz məhz klinikanın deyək ki, sizə hesabat verəcəyik və il ərzində klinikalar nələrə nail olublar, nələr olub klinikalarda, hansı yeniliklər olub, məhz bu haqda danışacağıq. Və böyük məmnuniyyətlə ilk birinci saatımızın qonağı sizə təqdim edirəm. Azərbaycan İmplantologlar Cəmiyyətinin sədri, İsveçrənin Beynəlxalq ITI təşkilatının Azərbaycanda tədris qrupu rəhbəri, elmi işçi və implantin klinikanın rəhbəri Cabbar Həsənov. Sabahınız xeyir olsun, doktor. Sabahınız xeyir. Sizi də təbrik edirəm. Həm Həmrəylik günü münasibəti ilə, həm də ki yeni il münasibəti ilə sizə can sağlığı, sizin ailə üzvlərinizi təbrik edirəm və təbii ki implantin klinikanın bütün heyətini həm salamlayıram, həm də ki bu iki gözəl bayram münasibəti ilə təbrik edirəm. Çox sağ olun, mən də sizi təbrik edirəm. Bütün tamaşaçılarımızı salamlayıram. Oradan çox gözəl gündür bugün, həmrəylik günü. Yəni bu həmrəylik böyük bir şeydir. Yəni biz hamımız həmrəy olsaq, böyük bir qüvvə olar. 89-cu ildə Naxçıvanı mən xatırlayıram, onda mən orada yaşırdım. Orada sərhəd simləri söküldü. Bax, bugün saat 12-də, bir saat sonra. Yəni bu çox böyük həyəcan vardı. Sərhəd simləri, o boyda Sovet dövlətinin sərhəd simləri söküləcək. Görən nə olacaq? Yalnız bu həmrəylik hər şeyə qalib gəldi, həmrəlik hər şeyə üstünlük gəldi, o simlər də söküldü, ara götürüldü. Sanki insanlar özünü bir azad kimi hiss elədi. Və yenilik təbrik edirəm. Çox gözəl gündür, yəni hər kəs ilini yola salır. Özünə, doğrudan doğruya, yəni hər kəs öz qəlbində özünə bir hesabat verir. Nə iş gördüm bu ildə, necə elədim? Və pislər olmasın, bütün yaxşıları cəhətdə təşkil edeyim və bir şeylər də üstünə qoyum yeni ilimizdə. Yəni hər kəsə bunları arzulayıram, ümid edirəm ki, yeni ilimiz hər kəsə xeyir gətirəcək, yaxşı olacaq. Gözəl vətənimiz var, ölkəmiz var. Gözəl dövlətimiz var, inkişafdadır, irəliyə gedir və hər kəs hər zaman belə olsun mən arzu edirəm. Kollektivinizi təbrik edirəm, bütün heyətinizi təbrik edirəm, hər birinizə sağlamlıq arzu edirəm və təşəkkür edirəm ki, bu il ərzində bizimlə idiniz. Məhz bizim verilişimiz vasitəsilə tamaşaçıları maarifləndirdi, faydalı məsləhətlərinizlə hər zaman bölüşürdünüz, səfərləriniz haqda yetərincə məlumat verirdiniz. Minnətdaram sizi ki, bu bir il ərzində bizi tək qoymadınız və hər zaman bizimlə idiniz. Məhəmməzlərim, lider kanalı təbrik edirəm, başda bizim rəhbərimiz olmaqla bütün kollektivimizi, hər birinizə minnətdarıq. Çox sağ olun və tamaşaçılar, sizə minnətdarıq ki, biz sizin üçün çalışırıq və təşəkkür edirik ki, bu il ərzində məhz bizim verilişimizi, sizin səhət verilişini izləmişsiniz. Minnətdarım sizə. Və Cabbar doktora təşəkkür edirəm, çünki klinika adından bizi bugün belə təbrik elədi. Minnətdarım, çox sağ olun. Həm kollektivimizi, həm məni minnətdarım doktora. Təşəkkür edirəm, çox sağ olun. Və doktor, imkanım varsa gəlin hesabat verək tamaşaçılara. Və ilk öncə, keçən ilin yanvarın 6-sından 11-inə qədər İsveçrə səfərində idiniz və İstanbul konferansında iştirak etmişsiniz. Gəlin bu anları, bu günləri xatırladaq. Baxın, hesabat verməyə mən hazıram, amma mən sizə bir şey deyim hesabatdan öncə. Yəni, hər şey insanın öz əlindədir. Hər şey özü eləməlidir və bu da yəni dəstək alar. İstər yerdən, göydən, hər yerdən, yəni dəstək alar. Hər şey insanın öz əlindədir. Yəni Hacı İsmailov Şəkilinin İstanbul səfəri var, belə bir filmimiz var, gözəl filmimiz. Orada İstanbula səfəri hazırlaşır, güzgünün qabağında öz-özünə danışır və orada bir anekdot söylüyür danışmaq üçün. Deyir ki, ay Allah, mənim loteriyam bir maşın olsun, ay Allah, loteriyam bir maşın olsun. Axırı deyir, Allah deyir, sən də bir loteriya al da. Al, sonra anlaşır. Loteriya almamış, dua eləyirsən ki, utsun. Çünki nəsə bir şey eləməliyik, ən azından bir loteriya almalıyıq ki, bəxtimiz yətirsin. Yəni, həyatda da hər şey belədir. Hər kəs çalışacaqsa, hər kəs işləyəcəksə, özünü irəli aparacaqsa və
Mən belə başa düşürəm ki, onun üçün hər şey olacaq. Və biz də bacardığımız qədər, bildiyimiz qədər çalışırıq. Və ilin əvvəlindən ta sonunacan bir çox belə böyük, qiymətli tədbirlər çəkilmişik və klinikamızı inkişaf etdirmişik. Ən öndə olmağa çalışırıq. Ola bilirik, ola bilmirik, bilmirəm, amma olmağa çalışırıq. Və ilimizin ən əvvəlində biz bir qrup həkimlə, yəni nə azına çox 35 həkimlə aşağı yuxarı biz İsveçrə getdik və orada siskon implantlarının çox gözəl bir kursu vardı. Qış istirahat elədik biraz və implantlar üçün bizə bir kurs təşkil eləmişdilər. Yəni bu inkişafa atılan bir addımdır və bununla bərabər biz Avropa elminin içərisində olmaq istəyirik. Bütün bu texnikaları, yenilikləri mənimsəmək istəyirik. O yüzden İsveçrə ən uyğun ölkələrdən biridir. Və oraya getdik, doğrudan çox böyük hər səfərdən sonra adamda bir dəyişiklik olur, bir şeylər öyrənirik, bir şeylər hiss edirik. Bəli. Və bu səfərdə eyni zamanda o tarixlərə uyğun mənim ad günüm düşmüşdü. Aha. Və yubileyim idi. Bəli, məhz əziz tamaşaçılar, Cabbar Həkim bu il 50 illiyini qeyd edib və mən sizə can sağlığı arzu edirəm. Valla inanın ki, maşallah olsun, heç də sizə 50 yaş vermək olmaz, doktor. Bu yubileyi də bu məhz səfərdə idi, səhv etmirəm sən. Təbii, səfərdə idi. Həmin firma bunu bilmişdi. Aha, və, təmtəraqlı sürətdə bilirsiniz, qeyd edirlər. Hər kəs üçün sürpriz olan bir şey hazırlamışdı. Bu 50 illiyi dağın başında, bütün hər tərəf qar, dağın başında bizi çox gözəl bir süfrə açdılar, 40-a yaxın bir insan. Sonra heç kəsin gözləmədiyi bir şəkildə 2 kilometr dağdan sanki ilə bizi üzə aşağı bıraxdılar gecə vaxtı, gecə saat 2-də. Yəni çox gözəl belə sürpriz dolu bir səfər idi və bir 50 illik yubiləyə qeyd eləmək idi. Yəni çox gözəl idi və mən onlara da hər kəsə təşəkkür edirəm, kolleqalarıma təşəkkür edirəm ki, mənlə idilər bu 50 yaşımda. Mənə gözəl bir saat bağışladılar. Aha. Hədiyə seçmək onlara çətin olmamışdı. İsveçrədəydi. İsveçrə saat almışdılar. Yəni bu saat mənim üçün oradan çox əzizdir. Və bütün kolleqalarımdan hər zaman bir yerdə olmaq istəyirəm. Buradan da onların yeni ilini, həmrəylik gününü təbrik edirəm. Və ümid edirəm ki, biz kolleqalar arasında da həmrəy olsaq, bir olsaq, bizim çox böyük gücümüz olar, öz stomatologiyamızı inkişaf etdirə bilər. Mənim əzizlərim, baxmayaraq ki, biz burada il ərzində Cabbar doktorun yəni ki, nailiyyətlərindən danışırıq, amma yenə də mənim borcumdur sizə söyləmək ki, əgər dişlərinizdə problem varsa, əgər gözəl istəyirsiniz ki, sağlam dişləriniz olsun, mütləq implantın klinikasına müraciət edin mənim əzizlərim. Ekranlarda gördüyünüz telefon nömrələrə zəng edin və klinikaya gəlin. Mən hər zaman söylərim ki, implantın klinikasını bircə dəfə görsəz, inanın ki, digər stomatoloji klinikaları artıq axtarmayacaqsınız və üzünüzü tutmayacaqsınız. Çünki bu klinika çox gözəldir. Çox peşəkar kollektiv çalışır bu klinikada. Təbii ki, əgər klinikanın başçısı Cabbar həkimdirsə, başqacır ola da bilməz. Doktor, Dubai Stomatoloji Konferansı və sərgi olub ki, keçən ilin artıq demək olar, fevral ayında. Bu səfərinizi də xatırladaq, zəhmət olmasa. Mən heç Dubai'da olmamışdım. Amma Dubai'ye konferansa dəvət elədilər. Bu da mənim üçün bir fürsət idi. Dubai'ye getdim. Sərgidə iştirak elədim, konferansda iştirak elədim. Və söylədiyim kimi, bu bir Avropa bir tərəfdir. Amma bu Asiya qitəsi, Asiya bir tərəfdir. Xüsusilə bu Ərəblərdə olan bu vəziyyəti mən də görmək istəyirdim. Onların konferansında iştirak elədim. Yəni bu da öz növbəsində insana bir şeylər verir. Təbii ki, həm gəzirik, həm elmimizi artırırıq. Çox gözəl ayda olmuşsunuz, fevral ayında olmuşsunuz. Bəyəndinizmi Dubai'yi? Dubai gözəldir. Amma yəni hər şey insanlar çox şeylər yaratmış orada, qurmuşlar. Təbii səhrada çox şeylər qurmuşlar və bu da söylədiyim kimi hər bir çalışan insan üçün mümkün olan bir şeydir. Çox maraqlıdır. Mən Dubai'da o şeyxin ev muzeyinə getdim, baxdım. Çox gözəl. 50-ci illərdə onun ev muzeyinə baxsaz, çox primitiv, çox sadə bir evdir. Torpaqdan tikilmiş, yəni çiçək çərpişdən tikilmiş bir evdir. Və amma indi bugün onun Burç Xəlifə deyilən bir dünyanın ən yüksək binası da var. Bəli. Yəni 50 ildə görün nə qədər fərq var. Amma yenə də ona baxmayaraq müqayisə eləmək və onlar onu o ənənələri saxlayırlar və o keçmişini unutmurlar. Mən bir tərəfdən də doktor xoşbəxt insanam. Çünki Dubai'yi mən dəhşət dərəcədə sevirəm. Çox sevirəm. Demək olar ki, Azərbaycandan sonra ikinci ölkədir ki, mən bu Ərəb əmirliyini sevirəm və xoşbəxtəm ki, ailəmlə birgə 2 il ərzində mən bu ölkədə yaşamışam. Ha, çox xoşbəxtəm. Çox Dubai'da inanın ki, necə Azərbaycanı qarış-qarış bütün küçələri tanıyıramsa. Elə də Dubai. Amma növbəti səfərlərə də bir belə deyək də xilasi kimi gedə. Almaniya stomatoloji sərgi mart ayında keçirilmişdi. Düzdürmü? Almaniya stomatoloji sərginin yaddaşınızda nə qalıb? Hansı təəssüratla ayrılmışdınız məhz o konferansdan?
Almanya'daki, daha doğrusu özür istedim, sergiden. Köln'deki sergi 2 yılda bir defa olur. Hı hı. Ve dünyanın en büyük sergisidir. Stomatoloji sergisidir. Hı hı. Ve burada dünyada olan bütün yenilikleri hamından önce siz görebilirsiniz. Yani bu serginin iştirakçısı. Ve sergini 3 gün müddetine sergini sadece cazip bitirmeye olmur. Ve insan düzdür, yorulur. O kadar var. Belki beyine sığmır böyle yenilikler. Ama burada her şeyi görmek mümkündür. Her şeyden faydalanmak mümkündür. Sanki bu sergilerden sonra bizim işimizde, klinikamızda bir adım sanki böyle bir sıçrayış olur. Bir el atılma olur. Çünkü çok şeyler görürük, götürürük ve tabii ki onları mümkün kadar alıp getiririk, istifade edirik. Ve tabii ki bütün bunlar hamısı kim üçündür? Bizim pasiyentlerimiz üçündür, bizim ahalimiz üçündür. Doktor, növbəti səfərinizi mən xatırlayıram. Çünkü mən səfərdən qayıdandan sonra verilişimizin qonağıydınız. Aprel ayında, yani ki Ankara'da ITI'nin konferansını xatırlatmak istəyirəm. Çok güzel təsiratlarla qayıtmışdınız. Ve bu təsiratlarla bu haqda biz tamaşaçılarımıza aprel ayında keçirilən verilişimizde tabii ki danışmışdık. Ama bir qədər təzədən istəyirdim ki, qayıdaq bir anlıq və yada salaq. O konferansda en çok neye yadda kalıp? Türkiye ile bizim çok sık alakalarımız var. Ve bu yüzden orada biz konferansların demokrasi çoxunda iştirak edirik. Mesela özde müxtəlif xətlərlə bizim alakalarımız var. ITI her zaman söylediğiniz gibi, ben burada ITI tədris qrupu rəhbəriyim. Ve ITI dünyanın en büyük implantoloji təşkilatlarından biridir. Ve bu müxtəlif ölkələrdə konferanslar, seminarlar təşkil edirik. Ve aprel ayında da belə bir konferans Ankara'da olmuştu. Bundan başka istedim, çok vaxtımız yetmesin. Aprel ayında başka bir PEG deyilen bir təşkilat var. Aha. Bu bizden çok sık əməkdaşlıq edir. Bu Balkan ölkələrinin təşkilatıdır. Türkiye orada daxildir. Ve her zaman onlar bizi bu konferanslara dəvət edirlər. Orada iştirak eləmişdik. Ve her zaman biz tək etmirik. Sözsüz ki, bütün mümkün qədər həkimlərimizə xəbər veririk. Hər kəsi yığıb, toplayıb bir yerdə gedirik. Yəni bu tək bizə aid olmur. Bütün şəhərimizin stomatoloqlar illərlə qayıd. Türkiyə demişkən, bundan başqa bizim bir Türkiyədə may ayında. May ayında təbii hər zaman mayın sonu, iyun əvvəli olur. Belə bir maraqlı proqramımız var. Avstriya, Türkiyə, Azərbaycan. Üç ölkənin bircə konferansı var. Artıq bu konferans xatırladığım qədər 10 ildən yuxarıdır. 3 dövlətin bircə konferansı keçirilir Antalya'da ve biz de bunu sevə-sevə təşkil edirik ve həkimlerimizle bir yerde burada iştirak edirik. Burada sadece iştirakçı olmuruq, təşkilatçı oluruq ve bizim ölkəmizden de burada həkimler mərzayla, elmi mərzalarla çıxış edirlər. Bilirsiniz, bu her bir elmi mərzanın həm lektor üçün, həm ətraf üçün büyük bir təsir olur. Yani bir adım elmide yani irəli çıkmış oluruq ve öğrenirik, öğrenirik. Yani bu toplumun içinde olmağa çalışırıq. Mən məzlərim bir daha xatırlatmak istəyirəm ki, eğer dişlərinizdə problem varsa və yaxud gözəl gülüşə, gözəl dişlərə, sağlam ən əsas dişlərə sahib olmaq istəyirsinizsə, implantın klinikasını sizi dəvət edirəm. Birci dəfə gəlin bu klinikanı görün və inanın ki, digər klinikalar artıq üst tutmayacaqsınız. Çox gözəl, çox təmiz və gözəl nəinki şəraiti və yaxud avadanlıqları, kollektivi çox gözəldir. Çox mehriban kollektiv var bu klinikada. Gəlin və İnanın ki, çok rahat şekilde güzel dişlere sahip olacaksınız ve en esası hoşbaxt olacaksınız. Çünkü her zaman söylüyorum ki, hekimler benim için bilirsiniz, siz neyin ki stomatologlarsınız? Ben fikirleşirim ki, siz mücize yaradırsınız. Neye göre? Çünkü insanın ne kadar güzel, ne kadar sağlam dişleri varsa bir o kadar gülümseme istiyor. Düz mü doktor? Evet. Ve bilirik ki, gülüş insanın ömrünü uzadır. Evet. Ve bundan güzel hiç ne olabilmez. Ona göre de bütün tamaşaçıları yüzümü tutup demek istiyorum ki, ben mezlerim yani ünvanımız implantın klinikası olmalıdır. Buyurun, gəlin bu klinikaya. Misir konferansı. Gəlin bu Misir səfərinizi də yada salaq. Sonra Fransa, Kan şəhərində, düzdür mü? Villatour olub iyun ayında. Bu, yəni ki, iyun ayını da xatırladıram. Çünki verilişdə də biz burada, yəni verilişdən öncə sizinlə danışmışdır. Hətta əziz tamaşaçılar, yəqin ki, ola bilsin ki, siz yada salmırsınız həmin verilişi və yaxud izləməmişsiniz. Amma mən öz işimi, öz verilişimi o qədər sevirəm ki, ən maraqlı anlar hamısı. İnanın ki, özüm-özümə təəccüblənirəm ki, il keçsə də, ama bak hatırladıram, biz burada söhbət eləmişdik və Cəpar doktor day demə işdən qabaq minir velosipedə, düzdür mü, velosipedlə Mərdəkan istiqamətinə, Bilgə istiqamətinə gedir, dənizdə çimir, təzədə minir velosipedə və qayıdır işinə. Əhsən, halal olsun sizə doktor, bunu unutmamışam. Gəlin bu səfərlərinizi də yada salaq, zəhmət olmasa. Kan səfəri doğrudan yadda qalan səfərdir.
Biz bu seferlerde hem güzellikler görürük, hem elm öğrenirik. Bazen çok mühim tedbirler təşkil olunur. Bəli. Ve söylediğiniz gibi velosiped yarışı. Bəli. Bu velosiped yarışı benim iştirak edildiğim ikinci idi. Mənim hobbimdir velosiped, yani çok sevirəm. Velosipedden ben de çok sevirəm ama əfsuslar olsun ki velosiped sürə bilmirəm. Ben sürürəm. Yani çok sağlamlık verir mənə. Təzə ruh verir. Yani bəli. Bu çok xeyirli bir şeydir. Herkese de tövsiyə edirəm. Bilirsiniz ki, Respublikamızda artık, səhv eləmirsəm, ikinci dəfə velotur oldu. Ulu önderimizin adıyla bağlı velotur oldu. Bəli. Və bu, dövlətimizin de buna çok diqqəti var, qayğısı var. Ve istəyirlər ki, bu sahədə inkişaf geçsin. Herkes velosipedə bir adım atsın. Bu çok insanı sağlam saxlayan, havamızı təmiz saxlayan, ekolojiyamızı çorlamayan bir nəqliyyat vasitəsidir. Və o yüzden bunu mən çok sevirəm. Ve məhz o Kan şəhərində de büyük bir konferans var idi. Kan bilirsiniz ki, kino festivallarının keçirildiği bir şəhərdir. Məhz həmin konferans zalında, həmin o kino festivallarının keçirildiği zalda o bizim konferans təşkilləmişdilər. Çok mühüm konferansdır. 2000 iştirakçı vardı. Maşallah. Azərbaycandan 40'a yaxın həkim iştirak edildi. Və mən sizi inandırım ki, Azərbaycandan iştirakçıların sayı həmişə Rusiyadan, Türkiyədən belə çox olur. Baxmayaraq ki, onlar əhali baxımından 10 dəfə, 20 dəfə bizdən çoxdur. Amma bizim həkimlərin belə işlərə həvəsi çoxdur. Yəni bu da çox qiymətləndiriləsi bir haldır. Doğrudur, stomatoloqlar çoxdur. Mən elə öz tələbə illərimi yadıma salıram. Hər zaman Stonefact-da gəlir ki, ən çox tələbələr məhz oradaydı. Məhz orada. Amma sevindirici haldır ki, bu davam edir. Baxmayaraq ki, mən 15 ildən çoxdur ki, yox, 15 il yox, 12 ildir artıq bitirmişəm. Yəni ki, universiteti. Amma ona baxmayaraq, doktor, doğrudan da sevindirici haldır ki, məhz Azərbaycanda bu qədər stomatoloqlar var. Amma yenə də xatırlatmaq istəyirəm ki, mən məzlərim baxmayaraq ki, stomatoloqlar savadlı, bilikli stomatoloqlar çoxdur. Mən sizə tövsiyə edərdim implantın klinikasına gəlməyə. Müraciət edin bu klinikaya. Ekranlarda gördüyünüz telefon nömrələrə zəng edin. Və bu klinikanın rəhbəri məhz sayılan, seçilən həkimlərdən biri Cabbar həkimdir. Doktor, iyunun 21-dən 23-ünə keçən, yəni bu günlərdə, 3 gün ərzində implantoloqların beynəlxalq Xəzər konferansını keçirilib. Düzdür mü? Bəli. Bu konferansı da zəhmət olması xatırladaq. Bu konferansı 2005-ci ildən başlayaraq, hər 2 ildən bir tək illərdə bu ildə olduğu kimi, biz implantologların beynəlxalq Xəzər konferansını keçirik. Bu beynəlxalq konferansdır və bütün dünyadan bu konferansa nümayəndələr gəlir. 400 iştirakçı vardı və bu konferans təbii Azərbaycan üçün çox böyük bir imkandır, şəraitdir və plus bu konferansda təşkil edilən AZİP-dir, bizim dediyimiz Azərbaycan İmplantoloji İctimai Birliyi. Və bu birliğin de bu il 10 illik yubileyiydi. Yani çok kıymetli bir yubileydi. Düşünün ki 10 il ərzində bu cəmiyyət, bu birlik həmişə bizim millətimizə, xalqımıza, yani dolayısıyla desək, çünki stomatoloqlarımıza qulluq eləyir, onları bir inkişafa səsləyir, aparır və bu inkişafdan da təbii ki əhalimiz faydalanır və 10 illik yubileyi doğrudan da təntənəli qeyd elədik. Mən buna çox sevinirdim. Və eyni zamanda konferans oldu. Böyük bir konferansımız oldu. Bu konferans her dəfə bir pillə bizim stomatologiyamızı, bizim implantologiyamızı qabağa aparır. Mən sizə belə bir müqayisə deyim. Əgər siz Zaqafqaziya Respublikalarını götürsəz, yəni burada kimdir? Azərbaycan, Gürcüstan, Ermənistan və Azərbaycanı bir kənara qoysaq, Gürcüstanla Ermənistanı implantologiya sahəsində birləşdirsəz, Azərbaycan bu ikisindən bir yerdə ən azı 10 dəfə güclüdür. Ən azı 10 dəfə güclüdür. Yəni mən bunu qürurla deyirəm və ürəkli deyirəm. Bilirəm ki, bu belədir. Onlar bizden çok kat kat zayıftılar. Yani ikisi bir yerde. O yüzden bu konferansların rolu büyüktü. Her zaman 10 il ərzində keçirilen bu konferansların, kursların, seminarların hərəsi bir addımdır. Azərbaycan implantologiyasını önə aparmaq üçün hərəsi bir addımdır. Yani bu yüzden yani ilimizin hesabatında bunu koymağımız məncə dəyər. Doktor, səfərləriniz çox olub. Bilirəm, təəssüf olsun ki, vaxtımızın sonuna gəlib çatırıq. Deməli, AZİB-ın 10 illi yubileyi, Moskva konferansı Rusiyanın stomatologiyada xidmətlərinə görə medal almışdınız. Düzdür mü? Bəli. Sonra, qızlarınızla çox maraqlı İsveçrə səfəriniz olub. ITN-in Bakı seminarı, Finlandiya, Helsinki səfəriniz olub. Biosanın Bakı seminarı, klinikanın yeni şöbəsi açılması və ən əsası kitabın çapa hazırlanması. Bak, bu ikisinə zəhmət olmasa xahiş edirəm toxunaq və biraz ətraflı məlumat verin, xahiş edirəm. Hansı yeni şöbəniz var və hansı kitabdan söhbət gedir, doktor? Şöbəmiz ayrıca bir cərrahi səviyyəni qaldırmaq üçün, cərrahiyyəmiz daha inkişaf elətdirmək üçün və bu işin tədrisini kursantlarımıza yeni şərait yaratmaq üçün ayrıca bir bölüm.
praktik tədris və praktik müalicə olaraq cərrahi bir bölüm yaratdıq klinikamızda. Və bu artıq tam hazırdır. İnşallah 2013-də hazırladıq, 2014-də açacaq və təbii ki, əhalimizin üzünü açacaq. Və kitab? Kitab bu Azərbaycan implantoloji terminləri izahlı lügəti bir kitabdır. Mən bu kitabın üzərində 8 ildir işləyirəm. Axır ki, bitdi. Bu il bitdi, hər şey bitdi. Gələn il biz bunları yenə də həkimlərimizə, oxucularımıza təqdim edəcəyik. Və ümid edirəm ki, Azərbaycan implantologiyasının inkişafında bu da müəyyən bir şeylərə səbəb olacaq və bir addım olacaq. Bilirsiniz, xüsusilə xaricdə təhsil almış tələbələrimiz, həkimlərimiz bu terminlərdə çətinlik çəkir. Məqalələr yazmaqda, çevirməkdə, xaricə göndərmək çətinlik çəkir. Bu onlar üçün əlçatmaz bir gözəl bir vəsait olacağını ümid edirəm. Doktor, işlərinizdə sizə uğurlar arzu edirəm, müvəffəqiyyətlər arzu edirəm, sizə can sağlığı arzu edirəm. Bir daha bütün kollektivinizi, ailə üzvlərinizi bu yeni il münasibəti ilə və həmrəlik günü münasibəti ilə təbrik edirəm. Təşəkkür edirəm bir daha ki, bu bir il ərzində bizimlə idiniz və inanıram ki, 2004-cü ildə də sizinlə yenidən görüşəcəyik. Çox sağ olun, minnətdaram. Mən də sizin kollektivi təbrik edirəm. Çox böyük işlər görür bu. Bu tədrisdir, bu əhalini məlumatlandırmaqdır. Dünyada bundan qiymətli şey ola bilməz. Təbrik edirəm sizi, bütün kollektivizi təbrik edirəm. Sizə gələcəkdə uğurlar arzulayıram. Təşəkkür edirəm. Özünüzə də, ailəvizə də, hər kəsə, bütün əhalimizə, bütün millətimizə uğurlar arzulayıram. Təşəkkür edirəm, doktor. Minnətdaram sizə. Çox sağ olun. Mənim əzizlərim, mən sizinlə sağollaşmıram. Çünki reklamlardan sonra ikinci saatımız davam edəcək.